Damla Neşriyatı, 2. Sinif Mantık, Beyin Gimnastikası kitabı, sayfa 97, sual 7. Bu sualımız şifreler bölmesine aittir. Gördüğünüz kimi bize 2 sütunda təsvirlər verilib, 2 sütunda isə ədədlər verilib. Biz hansı təsvirin, hansı ədədin qarşılığı olduğunu müəyyən etməli, bizdən tələb olunan bu iki şəklin qarşılığı olan iki ədədi tapmalıyıq. Bunun üçün ilk növbədə şəkillərin olduğu hissəyə baxırıq, birinci sütun üzrə eyni olan şəkilləri ixtisar edirik və buna uyğun olaraq iki eyni ədədi də birinci sütun üzrə ixtisar edirik. Bu şəkil birinci yerdə olduğu üçün şəklin ifadə etdiyi iki ədədini də birinci yerə yazırıq. A bəndində uyğunluq pozuldu, B və C bəndində isə birinci yerdə iki ədəd olduğu üçün hər iki bənddə uyğunluq davam edir. İkinci sütunda da eyni olan şəkilləri ixtisar edirik və buna uyğun olaraq iki yerdə 5 ədəd işləndiyi üçün 5 ədədini ixtisar edirik. Verilən şəklin qarşılığı 5 ədədi olduğu üçün biz bu şəklin üzərinə 5 ədədini qeyd edirik. Deməli, B bəndində uyğunluq pozuldu, C bəndində hər iki ədəd doğru verildiyi üçün doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.